Dələduzluq və mənimsəmədə təqsirləndirilən Azərbaycan vətəndaşları Həsəni Gündüz Rəhiloğlunun və Şahsuvarov Elnur Çingizoğlunun ekstradisiyası haqqında qərarlar qəbul edilib. Baş prokurorluqdan Lent Aza verilən məlumata görə, Şirvan şəhər prokurorluğunun icraatında olan cinayət işi üzrə Həsəni tərəfindən Voluq LTD MMC-nin Şirvan şəhər filialında satış təmsilçisi vəzifəsində işləyərkən etibardan sui-istifadə etmə və aldatma yolu ilə özgənin əmlakını ələ keçirmək məqsədi ilə həmin MMC-nin anbarından ticarət obyektlərinə paylanması üçün götürdüyü ərsaq məhsullarının satışından əldə edilmiş pul vəsaitlərinin mənimsənilməsinə dair əsaslı şübhələr müəyyən edilib. O, Cinayət Məcəlləsinin 179.2.3 və 179.2.4-cü maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb edilmiş, barəsində 2021-ci il oktyabrın 6-sında həbs qətimkan tədbiri seçilməklə beynəlxalq axtarışa elan edilib. Gündüz Həsəni bu il martın 21-də Moskva şəhərində müəyyən edilib və barəsində həbs qətimkan tədbiri seçilib. Şahsuvarov barəsində etibardan sui-istifadə etmə və aldatma yolu ilə özgənin əmlakını ələ keçirib xeyli miqdarda maddi ziyan vurmaqla dələduzluq əməlini törətməsinə dair əsaslı şübhələr müəyyən edilib. Bununla bağlı Sumqayıt Şəhər Polis İdarəsində barəsində Cinayət Məcəlləsinin 178.3.2-ci maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb olunması haqqında qərar qəbul edilməklə cinayət təqibi orqanından gizləndiyinə görə beynəlxalq axtarış elan edilib. Elnur Şahsuvarov 2020-ci il oktyabrın 20-sində Sankt-Peterburq şəhərində müəyyən edilərək həbs olunub. İyunun 24-də Həsənli və Şahsuvarov Ədliyyə Nazirliyinin penitensiar xidmətinin xüsusi konvoyunun müşayiəti ilə Rusiyadan Azərbaycana gətiriliblər.